Salam əziz kanal izləyiciləri, gördüyünüz bu obyekt 80 kvadratdır, sahibkarlıq fəaliyyəti var burada, hal-hazırda satışdadır, 25 min manata təklif olunur, obyekt Qəbələnin mərkəzində yerləşir, obyekt daimin binası ilə üzbəüzdür, Elvet restoranından gələn yolun üzərində yerləşir, qarşısından asfalt yol qalxır, sağa Axundov və sola Pastar məhəllələrinə, Axundov küçəsinə qalxan yol üzərindədir. Kommunal xəttlər qoşuludur. Gördüyünüz bu obyekt. Deməli 80 kvadrat olub 28 min manata təklif olunur. Maraqlananlar əlaqə saxlaya bilərlər. Çox əlverişli yerdədir. Bu da avtoyuma mərkəzi və yaxud da gözəllik salonu. Belə şeylərə yararlıdır. Qabağında parkovka yeri var. Və asfalt yolun kənarındadır. Maraqlananlar əlaqə saxlaya bilərlər.